tamamı buradadır. Yeni mövsüm başlayır. Yeni bilgiler öğrenmeye hazırsınız? Elbette hazırdılar. Bilirim, darıxmışdınız. Elə biz də. Hazırlaşın. Bu mövsümdə də Ayr bəy Günəş sizə qucaq açır. Həm özünüzü bizim efirdə görəcəksiniz, həm də birlikdə xeyli əylənəcək və öyrənəcəyik. Planetimiz sirlərlə doludur. Necə olur ki, yağışdan sonra göy qurşağı çıxır? Ya da ki, rüqəlamın rəngini necə olur dəyişir? Bilmədiyiniz bütün sualların cavabını birlikdə öyrənəcəyik. Siz sağlamsınızsa, deməli, gələcəyimiz də sağlamdır. Gəlin səhhətimizin qeydinə qalaq. Bu mövsümdə də sizi hava məlumatlarından bir xəbər qoymayacağım. Hava bəzən dəyişir, amma mən sizə arzu edirəm ki, havanın necə olmasından asılı olmayaraq hər zaman günəş tək parlaq və gözəl olasınız. Winnie-Pooh qonaq gedir. İkinci fəsil. Bu fəsildə Winnie-Pooh qonaq gedir və çıxılmaz vəziyyətə düşür.